Sabahınız xeyir olsun, əziz dostlarımız, YouTube səhifəmizin bütün qonaqları. Hamınızı salamlayıram, Allah üz-üzə açılan sabahları xeyirli yatsın inşallah. Çoxsaylı dostlarımızın istəyinə görə tez soruşurlar ki, arazda vəziyyət nədir? Bugün vaxt tapdıq, Allahın köməkliyi ilə gedirik. Gedirik deyəndə, mən təkəm, bir də ki, təzə dostumdur, Rıfod. Biraz qaranlıqdır, desələ, qaranlıqdır. Biraz görükmür. İndi işıqda çəkəcəm. Gedirik görək, nə maraqlı nəsə olsa çəkib göstərəcək inşallah. Mən dostu dəfədə ova gətirirəm Rufonu. Görək özə nə tərəf aracaq. O da zardı. Lütkədə gəlir. Bu da maşını da zarın. Görək indi nə olur. Nəsə bir maraqlı şeyləri lent alıb göstərəcək inşallah. Dostlar, qırmaqları hazırlamışıq. Hazırdır, bu ay da çıxıb. Bu ışığı yandırım, görüm, görə biləcək bir şeydir. Belə eləyim. Görək nə olur. Bir dənə əsas, o istəyirəm qeyd eləyəm ki, Naçovkaya gələndə hökmən hünü dərmanı var. Yəni, hünü üçün. Hökmən bunu yaddan çıxarmayız, yoxsa mümkün deyil. Yəni, hünü imkan vermir. Görək nə olur indi. Nəsə olsa çəkəcəm. Dostlar, saat 12 olar. Yaxşı bir dənə sazan gəldi qəşək. Nəyi var sazanda? Qəşək bir sazan gəldi, indi çıxartdım. Bu həmən yemə gəlib, yemə. Yemə gəlib qəşək. İdət suda, Rıfo, idi soymuz. Qəşək bir sazan gəldi. Kişmiş kimi, indi hava şıqlasın, bax cəhvi göstərək. Hamıya mən həmişə Allah Taaladan xoş günlər, xoş istirahət arzulayıram. Ömürlərin, vaxtların həmişə səmrəli, qəşək şeyləri, gözəl. Allahın babu təmənnasız havası da, suyu da. Allahın bu gününə çox şükür. Gəlsinlər, istirahat eləsinlər dostlarımız, qardaşlarımız, təbiəti sevənlər. Hər kəsi salamlayıram mən. İndi 12-nin yarısı bir çəki gəldi. Dedim, o sevinci sizlə bölüşüm. Allah hər kəsə yetirsin. Balıq çıxarmağın ləzzəti, iri balıq çıxarmağın ləzzəti ayrıdır. İnşallah nə olar, maraqlı nə olarsa, yenə də əlaqə saxlayacam Allahın köməkliyi ilə. Deyirəm, sazanın gələn vaxtıdır, nə?
kişmiş diye kişmiş. Ya. Bunu çıxartmıyor ağa. Bunu çıxartmıyor ağa. Ha? Yavaş yavaş deyir, Allah'ın köməyinlə deyir. İndi də biri gəldi. Kilodan çox olar ki, az olmaz. Yaxşı sazandır, kişmiş kimi sazandır. Fürsətdən istifadə edəyim, o mən Mustafa dostum var, o abi ağsaqqal. Ay Mustafa abi, gel burada tut ya bu kişmiş kimi balıkları. Bu arazda tut, bu arazda. Bir söz diyeceğim, bu yem barəsində diyeceğim. Bu yemin patilkasını getirip yayıblar. Özaba sezon indi başlayır, yani arazın, yani bu yemin işlenen sezonu başlayır. Biraz dikkatli olun alanda. Yayıblar her yere ucuz. Atırsan daş kimi de götürmür. Baba burada da bu hala balığı da çıxarmamışam yana. İşlettiğim yem. Yani göz qabağında da oradadır. Biraz yemlərə fikir verin. Yemi alanda bu yemi mən yaymışam bu sosial şəbəkədə, yani YouTube vasitəsilə. Yani ona göre de borc bilirəm özümə ki, dostlara deməyə. Her yeri doldurublar, elə yalandan, elə bil daş atırsan. Yani heç vitamı yox, aromatı yox, yalandan götürmür. Biraz diqqətli olun. Aha, keçdi karasa. Kimisə nə sabah sabah.
Çıx çölə, davay. Nilcə, davay. Davay. Davay, idi güle, idi. Davay. Davay. Güle, güle, davay. Sazanımız. Ay maşallah va. Dostlar bax baxın fikir verin yemləndi bax. Həmən yemləndi. Bu yemlərə fikir verin. Bunun uşaqlar yayıblar, patelkaların yayıblar ucuz-ucuz. Bax yemlərə fikir verin. Alanda elə eləyin ki, allanmayın. Gətirib ucuz-ucuz yayıblar hər yerə. Bu da sazandı kişmiş kimi. Allah hamıya yetirsin. Ha? Mən də dedim, bay elə indi də o sazanı çıxardan da dedim ki, fikir verin. Yemləri gətirib yayıblar, patelka yemləri. Nətər vurur deyirsən ki, düşədir. Gidət suda. Gidət suda. Yalar, bir dənə də yaxşı çəki çıxarsın indi. Yaxşı yeməli. Nizət Robert. Thank you.
gəl, bu da karas. Deyəsə, belə karas gələn var. Rufo sənli diyor, yalandan gəlmə. Uşaqlar, belə bir kişmiş kimi karas gəldi. Bax. Belə gələn var, yenə də yaxşıdır. Yemək olar. Qorxacaqsınız. Çəkirsən, hələ Elə oldu ki, balığı eləsin gecə çıxartdım, çəkənmədim, qaranlıqda çəkənmədim. Yəni, buradadır. 5 dənə sazandır, 10 dənə də kartlı qarşıqdır, də kart qovladır. Bərəkədir, yaxşıdır.